körpəsinə ana südü verən qadınların döş xərçəngi riski azalır. Tədqiqatlar göstərir ki, qadın nə qədər uzun müddət körpəsini ana südü ilə qidalandırırsa, ağır xəstəliklərə düçar olma ehtimalı da bir o qədər aşağı səviyyədə olur. Əmizdirmə körpənin qidalanması və inkişafındakı rolu ilə bərabər anaya da kifayət qədər faydalıdır. Bu qoruyucu təsir ana südü zamanı baş verən hormonal dəyişikliklərlə, məsələn, ovulyasiyaya, yəni yetkin follikulun qırılması nəticəsində yumurtalıq hüceyrələrinin uşaqlıq borusuna buraxılmasına təsir edir və bu da qadının estrogenə məruz qalmasını azaldır. Bu prosesdə iştirak etdiyi düşünülən bəzi bioloji amillərə, ana südü zamanı immunoloji modulyasiyaya, döş toxumasının differensiyası və xərçəngin inkişafının qarşısını almağa kömək edə biləcək potensial zədələnmiş hüceyrələrin axması daxildir. 30 ölkədə aparılan 47 epidemioloji tədqiqatın məlumatlarının birləşdirilmiş təhlilinə əsasən, döş xərçəngi riski hər 12 ay ana südü ilə qidalanma üçün 4,3% və hər təbii doğuş üçün isə 7% azalır.